Əgər biz istədikləri kimi mələkləri onlara göndərsəydik, ölülər onlarla danışsaydı və hər şeyi dəstə-dəstə toplayıb onların qarşısına qoysaydıq belə, Allah istəmədikcə onlar iman gətirməzdilər. Lakin onların əksəriyyəti bunu bilməz. Beləcə, biz hər peyğəmbər üçün insan və cin şeytanlarından düşmənlər yaratdıq. Onlar biri digərini aldatmaq məqsədi ilə bir-birinə təmtəraqlı, zahirən gözəl, daxilən çirkin sözlər təlqin edərlər. Əgər Rəbbin istəsəydi, onlar bunu etməzdilər. Onları uydurduqları yalanlarla birlikdə boşda getsinlər. İnsanlardan və cinlərdən olan şeytanlar bu təmtəraqlı sözləri axirətə inanmayanların ürəkləri onlara meyl etsin. Onlar həmin sözlərdən xoşlansınlar və gördükləri çirkin işləri bir daha görsünlər deyə təlqin edərlər. Allah sizə Qur'anı müfəssəl surətdə nazil etdiyi halda, mən haqq ilə batili ayırt etmək üçün ondan başqasını mı özümə hakim istəməliyəm? Kitab verilmiş şəxslər Qur'anın sənin Rəbbindən haqq olaraq nazil edildiyini bilirlər. Sən şübhəyə düşənlərdən olma. Ya Rəsulum, Rəbbinin sözü düzgün və ədalətli şəkildə tamam oldu. Onun sözlərini dəyişdirə biləcək bir kimsə yoxdur. O hər şeyi eşidəndir, biləndir. Əgər sən yer üzündə olanların çoxsuna itaət etsən, onlar səni Allahın yolundan azdırarlar. Onlar ancaq zənnə uyar və ancaq yalan danışarlar. Şübhəsiz ki, yolundan azanları ən yaxşı tanıyan Rəbbindir. Haqq yola yönələnləri də ən yaxşı bilən odur. Əgər siz Allahın ayələrinə inanan kimsələrsinizsə, üstündə onun adı çəkilmiş, Bismillah deyilərək kəsilmiş heyvanlardan yeyin. Sizə nə olub ki, üstündə Allahın adı çəkilmiş heyvanların ətindən yeməyəsiz? Halbuki məcburiyyət qarşısında yeməli olduğunuz şeylər istisna edilməklə sizə haram buyurduqlarını artıq o Allah müfəssəl şəkildə sizə bildirmişdir. Şübhəsiz ki, çoxları şəriəti bilmədiklərindən, nəfslərinin istəklərinə uyaraq, xalqı düz yoldan azdırarlar. Rəbbin həddi aşanları ən yaxşı tanıyandır. Günahın aşkarından da, gizlisindən də əl çəkir. Günah qazananlar etdikləri əməllərə görə cəzalandırılacaqlar. Üstündə Allahın adı çəkilməmiş heyvanların ətindən yeməyin. Bu şübhəsiz ki, günahdır. Həqiqətən şeytanlar öz dostlarına sizinlə mücadilə etmək üçün çirkin fikirlər və yaramaz əqidələr təlqin edirlər. Əgər onlara itaət etsəniz, şübhəsiz ki, siz də müşrik olarsınız. Heç qəflətdə ölü olub diriltdiyimiz, sonra insanlar arasında gəzmək üçün özünə bir nur verdiyimiz kimsə, zülmət içində qalıb oradan çıxa bilməyən kimsə kimi ola bilərmi? Etdikləri əməllər kafirlərə belə gözəl göstərildi. Beləliklə, hər bir obanın günahkarlarını oranın başçıları təyin etdik ki,
Onlar günahlarını bunun nəticəsində də axirətdə əzablarını daha da artırmaq üçün orada bacardıqları qədər məkrlə məşğul olsunlar. Onlar yalnız özlərinə qarşı məkr edərlər, lakin bunun fərqinə varmazlar. Onlara bir ayə gəldiyi zaman, Allahın peyğəmbərlərinə verildiyinin misli bizə verilməyincə, biz iman gətirməyəcəyik deyərlər. Allah peyğəmbərliyi kimə göndərəcəyini özü daha yaxşı bilir. Günahkarlar Allahın huzurunda etdikləri məkirlərə görə zillətə və şiddətli əzaba düçar olacaqlar. Allah kimi düz yola yönəltmək istəsə, onun köksünü İslam dini üçün açıb genişləndirər. Kimi azdırmaq istəsə, onun ürəyini daraldıb sıxıntıya salar. O, sanki sıxıntının şiddətindən göyə çıxar. Allah iman gətirməyənlərə pisliyi belə edər. Bu, Rəbbinin doğru yoludur. Biz ayələrimizi düşünüb, anlayan bir cəmaat üçün artıq müfəssəl izah etmişik. Onları Rəbbinin yanında əminamanlıq yurdu gözləyir. Allah onların gördüyü işləri himayə edəndir. Allah insanları və cinləri toplayacağı gün belə buyuracaq. Ey cin tayfası! Artıq insanların bir çoxunu yoldan çıxartdınız. O, cinlərin insanlardan olan dostları deyəcəklər. Ey Rəbbimiz! Biz bir-birimizdən bəhrələndik və bizim üçün müəyyən etdiyin əcəlimiz gəlib çatdı. Allah buyuracaq, sizin düşəcəyiniz yer atəşdir. Allahın istədiyi vaxt və ya sonradan İslamı qəbul edib, nicat tapan kimsələr istisna olmaqla, siz orada həmişəlik qalacaqsınız. Şübhəsiz ki, Rəbbin hikmət, elm sahibidir. Beləliklə, qazandıqları günahlara görə, zalimlərin bəzisini digərinə hakim edərik. Ey cin və insan tayfası! Məgər sizə öz içərinizdən ayələrimi söyləyən və bu gününüzün gəlib çatacağı barədə sizə xəbərdarlıq edən peyğəmbərlər gəlmədimi? Onlar deyəcəklər, biz öz əleyhimizə şahidik. Dünya həyatı onları aldatdı və onlar kafir olduqları barədə öz əleyhlərinə şəhadət verdilər. Bu, peyğəmbərləri göndərmək ona görədir ki, Rəbbin məmləkətlərin əhalisini onlar qafil ola-ola zülmlə məhv etməyi özünə rəva bilməz. Əraf surəsi Məkkədə nazil olmuşdur. 206 ayədir.
bağışlayan və mehriban Allahın adıyla. Əlif, Lam, Mim, Sad. Bu kafirləri cəhənnəm əzabı ilə qorxutmaq və möminlərə öyüd nəsiyyət vermək üçün sənə nazil edilən kitabdır. Ya Rəsulum, ondan ötürü ürəyində bir sıxıntı olmasın. Rəbbinizdən sizə nazil edilənə tabe olun. Allahı qoyub, başqa dostlara uymayın. Siz öyüd nəsihətə olduqca az qulaq asırsınız. Biz neçə məmləkətləri məhv etdik. Əzabımız onlara gecə yatdıqları zaman və ya günün günorta çağı istirahət edib uyuyarkən gəldi. Əzabımıza düçar olduqları zaman onların biz həqiqətən zalim olmuşuq deməkdən başqa heç bir sözləri olmamışdı. Özlərinə Peyğəmbər göndərilən ümmətləri sorğu-suala çəkəcək, göndərilən Peyğəmbərləri də sorğu-sual edəcəyik. Sonra da onlara nə etdiklərini bildiyimiz üçün hamısını bir-bir söyləyəcəyik. Axı biz qaib deyildik, onların yanındaydıq. Qiyamət günü əməllərin tərəzidə çəkilməsi haqdır. Tərəziləri ağır gələnlər, yaxşı əməlləri pis əməllərindən çox olanlar nicat tapanlardır. Tərəziləri yüngül gələnlər, pis əməlləri yaxşı əməllərindən çox olanları isə ailərimizə haqsızlıq etdiklərindən özlərinə zərər eləyənlərdir. Sizi yer üzündə yerləşdirdik və orada sizin üçün dolanacaq vasitələri yaratdıq. Siz isə olduqca az şükr edənlərsiz. Sizi, babanız Adəmi yaratdıq, sonra sizə surət verdik və mələklərə Adəmə səcdə edin dedik. İblisdən başqa hamısı səcdə etdi. O səcdə edənlərdən olmadı. Allah iblisə, mən sənə əmr edəndə sənə səcdə etməyə nə mane oldu deyə buyurdu. İblis, mən ondan daha üstünəm, çünki sən məni oddan, onu isə palçıqdan yarattın, dedi. Allah buyurdu, oradan aşağı in, orada sənə Allahın əmrinə təkəbbür göstərmək yaramaz, oradan çıx, çünki sən alçaqlardansan. İblis dedi, mənə qiyamətə qədər möhlət ver. Allah buyurdu, sən möhlət verilənlərdənsən. İblis dedi, sən məni Adəmə səcdə etmədiyimə görə azdırıb yoldan çıxardığın üçün, mən də sənin düz yolunun üstündə oturub insanlara sənə ibadət və itaət etməyə mane olacam. Sonra onların qarşılarından və arxalarından, sağlarından və sollarından gələcəm və sən onların əksəriyyətini şükr edən görməyəcəksən. Allah buyurdu, oradan rüsvay olmuş və mərhəmətimdən kənar edilmiş halda çıx. O insanlardan hər kim sənə uysa, cəzasını alacaq. Əlbəttə cəhənnəmi sizin hamınızla dolduracam. Ey Adəm, sən zövcənlə birlikdə cənnətdə sakin ol. Hər ikiniz istədiyiniz yerdən cənnət meyvələrini dərib yiyin. Ancaq bu ağaca yaxınlaşmayın, yoxsa özünüzə zülm edənlərdən olarsınız. Şeytan, Adəmin və Həvvanın örtülü ayıb yerlərini özlərinə göstərmək məqsədi ilə onlara vəsvəsə verib dedi, Rəbbiniz sizə bu ağacı yalnız mələk olmamağınız və ya cənnətdə əbədi qalmamağınız üçün qadağan etmişdir. Həm də onlara, mən əlbəttə sizin
xeyrxah məsləhətçilərinizdənəm deyə and içdi. Beləliklə, şeytan onları batil sözlərlə aldatdı, onları aldadaraq uca yerlərdən, yüksək mərtəbələrdən aşağı endirdi. Adəm və Həvva ağacın meyvəsindən daddıqda ayıb yerləri gözlərinə göründü. Onlar cənnət ağaclarının yarpaqlarından dərib, ayıb yerlərinin üstünü örtməyə başladılar. Rəbbi onlara müraciət edib buyurdu: Məyər sizə bu ağaca yaxınlaşmağı qadağan etməmişdimmi? Şeytan sizin açıq-aşkar düşməninizdir deməmişdimmi? Adəm və Həvva, ey Rəbbimiz, biz özümüzə zülm etdik. Əgər bizi bağışlamasan, rəhm etməsən, biz şübhəsiz ki, ziyana uğrayanlardan olarıq dedilər. Allah buyurdu: Bir-birinizə düşmən olaraq cənnətdən yer üzünə inin. Yerdə sizin üçün bir müddət əcəliniz çatana qədər sığınacaq və dolanacaq yaşayış vasitələri vardır. Allah buyurdu: Orada yaşayacaq, orada öləcək və oradan dirilib çıxarılacaqsınız. Ey Adəm oğulları! Sizə ayıb yerlərinizi örtəcək bir geyim və bir də bəzəkli libas və ya mal dövlət nazil etdik. Lakin təqva libası daha xeyirlidir. Bu Allahın ayələrindəndir ki, bəlkə onunla öyüd nəsihətə qulaq asasız. Ey Adəm oğulları! Ayıb yerlərini özlərinə göstərmək üçün libaslarını soyundurub valideyninizi, Adəm və Həvvanı cənnətdən çıxartdığı kimi, şeytan sizi də aldadıb yoldan çıxartmasın. Şübhəsiz ki, o şeytan və onun cəmaatı sizləri sizin onları görə bilmədiyiniz yerlərdən görürlər. Biz şeytanları iman gətirməyənlərin dostları etdik. Şeytanla dost olanlar ədəbsizlik etdikləri zaman atalarımızı belə gördük, bunu bizə Allah əmr etmişdir deyirlər. Ya Peyğəmbərim, de, Allah ədəbsizlik, yaramaz işlərə əmr etməz. Allaha qarşı bilmədiyiniz şeyi mi deyirsiniz? De, Rəbbim ədaləti əmr etdi. Hər səcdədə namaz vaxtı üzünüzü bütlərə deyil, ona tərəf tutun. Dini yalnız ona məxsus edərək ibadət edin. Sizi yaratdığı kimi yenə onun huzuruna qaydacaqsınız. Allah insanların bir qismini doğru yola yönəltdi. Onların bir qismi isə haqq yoldan azmağa layiq görüldü. Çünki onlar Allahı qoyub, şeytanları özlərini havadar tutmuşdular və özlərinin doğru yolda olduqlarını güman edirlər. Ey Adəm oğulları! Hər ibadət vaxtı namaz qılarkən, məscidə gedərkən və ya təvaf edərkən gözəl libaslarınızı giyin. Yeyin, için, lakin israf etməyin. Çünki Allah israf edənləri sevməz. Ya Peyğəmbərim, de, Allahın öz bəndələri üçün yaratdığı zinəti və təmiz halal ruziləri kim haram buyurmuşdur? De, bunlar dünyada iman gətirənlər üçündür, qiyamət günündə isə yalnız möminlərə məxsusdur. Biz ayələrimizi anlayıb bilən bir tayfiyə belə ətraflı izah edirik. De, Rəbbim yalnız aşkar və gizli alçaq işləri, zina etmək, lüt gəzmək və hər cür günahı, haqsız zülmü, Allahın haqqında heç bir dəlil nazil etmədiyi hər hansı bir şeyi ona şərik qoşmağınızı və Allaha qarşı bilmədiyiniz şeyləri deməyinizi haram buyurmuşdur. Hər bir ümmətin əzəldən müəyyən edilmiş əcəl vaxtı vardır.
onların əcəli gəlib çatdıqda, bircə saat belə nə yubanar, nə də tələsərlər. Ey Adəm oğulları! Sizə içərinizdən peyğəmbərlər gəlib, ayələrimi söyləyən zaman, Allahdan qorxaraq pis işlərdən çəkinib, özlərini islah edən şəxslərin heç bir qorxusu yoxdur və onlar qəm-qüssə görməzlər. Ayələrimizi yalan hesab edib, onlara təkəbbürlə yanaşanlar isə cəhənnəmli idilər və onlar orada əbədi qalacaqlar. Allaha iftira yaxan, onun ayələrini yalan hesab edən kimsədən daha zalim kim ola bilər? Kitabda, lövh-i məhfuzda yazılmış qismətləri onlara çatacaqdır. Nəhayət, elçilərimiz, göndərdiyimiz mələklər canlarını almaq üçün yanlarına gəldikdə, Allahdan başqa ibadət etdiyiniz bütləriniz hardadır deyincə, onlar bizi qoyub qaçdılar deyə cavab verəcək və öz əleyhlərinə kafir olduqlarına şahidlik edəcəklər. Allah qiyamət günü onlara buyuracaq: sizdən əvvəl gəlib getmiş kafir, cin və insan tayfaları ilə birlikdə cəhənnəmə girin. Hər tayfa girdikcə, özündən əvvəlki dindaşına və tayfadaşına, onu doğru yoldan azdırdığı üçün lənət oxuyacaq. Nəhayət, hamısı birlikdə orada, cəhənnəmdə toplandığı zaman, sonra gələnlər, əvvəl gələnlər barəsində deyəcəklər: ey Rəbbimiz, bizi azdıran bulardı. Bunlara 2 qat cəhənnəm əzabı ver. Allah buyuracaq: hər birinizi 2 qat əzab gözləyir, lakin siz bilmirsiniz. Əvvəl gələnlər isə sonrakılara: sizin bizdən heç bir üstünlüyünüz yoxdur. Biz sizi günah işlərə məcbur etmədiyimiz, əksinə, siz onları könüllü surətdə gördüyünüz üçün hər ikimiz eyni əzaba düçar olmalıyıq. Buna görə də qazandığınız günahların cəzası olaraq dadın əzabı deyəcəklər. Ayələrimizi yalan hesab edənlərə və onlara təkəbbürlə yanaşanlara göyün qapıları açılmaz, əməlləri, duaları qəbul olunmaz və dəvə iynənin gözündən keçməyənə qədər onlar da cənnətə daxil ola bilməzlər. Biz günahkarlara, müşriklərə və kafirlərə belə cəza veririk. Onlar üçün cəhənnəm odundan döşək və üstlərini örtmək üçün atəşdən yorğan var. Biz zalimləri belə cəzalandırırıq. İman gətirib yaxşı işlər görənlər isə, biz heç kəsi qüvvəsi yetdiyindən artıq yükləmirik, cənnətli idilər, onlar orada əbədi qalacaqlar. Biz onların, cənnət əhlinin ürəklərindəki kin-küdurəti çəkib çıxardarıq. Onların qaldıqları yerin altından çaylar axar. Onlar Rəbbinin bu lütfünü gördükdə deyərlər: bizi bura gətirib çıxaran Allaha həmd olsun. Əgər Allah bizi doğru yola yönəltməsəydi, biz özümüzə doğru yol tapa bilməzdik. Həqiqətən Rəbbimizin peyğəmbərləri haqla, doğru xəbərlərlə gəlmişdilər. Onlara, etdiyiniz əməllərə görə varisi olduğunuz cənnət budur deyə müraciət ediləcəkdir. Cənnət əhli cəhənnəm əhlinə müraciət edib, biz Rəbbimizin bizə vəd etdiyini haqq olaraq gördük. Siz də Rəbbinizin sizə vəd etdiyini gerçək olaraq gördünüzmü deyə soruşacaq. Onlar, bəli deyə cavab verəcəklər. Elə bu zaman onların arasından bir carçı, Allah zalimlərə lənət eləsin deyə səslənəcək. O kəslər ki, insanları Allah yolundan döndərər, onu əyri hala salmaq istəyər və axirətdə də inkar edərlər. Cənnət əhli ilə cəhənnəm əhlinin arasında pərdə, Əraf üzərində isə
savabları və günahları, xeyir və şər əməlləri bərabər olan insanlar vardı ki, onlar hamını üzündən tanıyıb cənnət əhlinə sizə salam olsun deyə müraciət edərlər. Əraf əhli çox istədiklərinə baxmayaraq, hələ o cənnətə daxil olmamış, lakin ərafda günahları təmizləndikdən sonra daxil olacaq kimsələrdir. Onların nəzərləri cəhənnəm əhlinə çevrildiyi zaman, ey Rəbbimiz, bizi zalimlərlə bir etmə deyərlər. Əraf əhli üzlərindən tanıdıqları adamlara müraciət edib, sizə nə yığdığınız var dövlət, nə də təkəbbürünüz fayda verdi deyəcək. Əraf əhli həmçinin fağır və yoxsul möminləri kafirlərin böyüklərinə göstərərək, Allah onları öz mərhəmətinə nail etməyəcək deyə and içdiyiniz kəslər, bunlar mıdır söyləyəcəklər? O anda Allah həmin möminlərə müraciətlə belə buyuracaq. Cənnətə daxil olun. Sizin heç bir qorxunuz yoxdur və siz qəm-qüssə görməyəcəksiniz. Cəhənnəm əhli cənnət əhlinə müraciət edib, üstümüzə biraz su tökün və ya Allahın sizə verdiyi ruzilərdən bizə bir qədər ehsan edin deyəcək. Onlar isə, doğrusu, Allah onları kafirlərə haram buyurmuşdur deyə cavab verəcəklər. O kəslər ki, dinlərini oyuncaq etmiş və fani dünya həyatı onları aldatmışdı. Onlar bugünə qovuşacaqlarını unutduqları və ayələrimizi bilə-bilə inkar etdikləri kimi, biz də onları bugün unudarıq. Həqiqətən, biz onlara, Məkkə müşriklərinə və kafirlərinə elmlə müfəssəl izah etdiyimiz, inanan bir qövm üçün hidayət və mərhəmət olan dini vəzifələrini öyrətmək üçün mükəmməl bir kitab gətirdik. O kafirlər ancaq kitabın xəbər verdiyi aqibəti mi gözləyirlər? Onun xəbər verdiyi aqibət gəlib çatdığı gün, əvvəllər onu unutmuş olanlar deyəcəklər, doğrudan da Rəbbimizin peyğəmbərləri haqla gəlmişdilər. İndi bizdən ötürü şəfaət edəcək bir kimsə varmı? Yaxud dünyaya qaytarıla bilərikmi ki, etmədiyimiz əməlləri edək? Onlar özlərinə ziyan etdilər. Uyduqları bütlər də onlardan uzaqlaşıb qeyb oldu. Həqiqətən, Rəbbiniz göyləri və yeri 6 günə xəlq edən, sonra ərşi və onun əhatə etdiyi hər şeyi yaradıb hökm altına alan, bir-birini sürətlə təqib edən gündüzü gecə ilə, gecəni də gündüzlə örtüb bürüyən, günəşi, ayı və ulduzları əmrinə boyun əymiş halda yaradan Allahdır. Bilin ki, yaratmaq da, əmr etmək də ona məxsusdur. Aləmlərin Rəbbi olan Allah nə qədər ucadır. Rəbbinizə yalvara-yalvara, həm də gizlicə dua edin. Şübhəsiz ki, O, həddi aşanları, qışqıraraq dua edənləri sevməz. Yeryüzü Peyğəmbərin gəlməsi sayəsində iman və ədalətlə düzəldikdən sonra orada fəsad törətməyin. Allaha həm qorxu, həm də ümidlə dua edin. Həqiqətən Allahın mərhəməti yaxşılıq edənlərə çox yaxındır. Küləkləri öz mərhəməti önündə yağışdan qabaq müjdəçi olaraq göndərən O'dur. Belə ki, küləklər yağmur yüklü ağır buludları hərəkətə gətirdiyi zaman, biz onları, buludları ölü, qurumuş bir məmləkətə tərəf qovur, ora yağmur endirir və onunla hər cür meyvə yetişdiririk. Biz ölüləri də dirildib qəbirlərindən belə çıxaracağıq. Bəlkə düşünüb ibrət alasız. Təmiz,
Torpağı münbit bir məmləkətin bitkiləri Rəbbinin izni ilə vaxtında çıxar. Pis, torpağı qeyri-münbit bir məmləkətin bitkiləri isə yalnız çox çətinliklə özü də az yetişər. Biz ayələrimizi, nemətlərimizə şükr edən bir tayfə üçün belə müfəssəl izah edirik. Biz Nuhu öz tayfasına peyğəmbər göndərdik. O dedi, ey cəmaatım, Allaha ibadət edin, sizin ondan başqa heç bir tanrınız yoxdur. Mən qiyamət gününün sizə üz verəcək əzabından qorxuram. Tayfasının başçıları ona, biz səni haqq yoldan açıq aydın azmış görürük deyə cavab verdilər. Nuh dedi, mən haqq yoldan heç azmamışam. Lakin mən aləmlərin Rəbbi tərəfindən göndərilmiş bir peyğəmbərəm. Mən sizə Rəbbimin əmrlərini təbliğ edir və öyüd nəsihət verirəm. Allahdan gələn vəhy ilə sizin bilmədiklərinizi bilirəm. Yoxsa sizi Allahın əzabı ilə qorxutmaq, sizin də qorxmanız və bunun nəticəsində rəhm oluna bilinməniz üçün içərinizdən olan bir adam vasitəsilə Rəbbinizdən sizə xəbərdarlıq gəlməsinə təəccüb edirsiniz. Buna görə onlar Nuhu yalançı hesab etdilər. Biz də onu və onunla bərabər gəmidə olanları xilas etdik. Ailələrimizi təksib edənləri isə tufan vaxtı suda batırdıq. Onlar həqiqətən kör bir cəmaat idilər. Ad tayfasına da qardaşları Hudu peyğəmbər göndərdik. O dedi, ey cəmaatım, Allaha ibadət edin, sizin ondan başqa heç bir tanrınız yoxdur. Məyər Allahın əzabından qorxmursuz? Hud tayfasının kafir başçıları ona, biz səni səfehlik içində görür və yalançılardan biri hesab edirik deyə cavab verdilər. Hud dedi, ey cəmaatım, mən heç də səfeh deyiləm. Lakin mən aləmlərin Rəbbi tərəfindən göndərilmiş bir peyğəmbərəm. Mən sizə Rəbbimin əmrlərini təbliğ edirəm. Mən sizə doğru məsləhət verənəm. Yoxsa sizi Allahın əzabı ilə qorxutmaq, xəbərdar etmək üçün içərinizdən olan bir adam vasitəsilə Rəbbinizdən sizə bir xəbərdarlıq gəlməsinə təəccüb edirsiniz. Xatırlayın ki, Allah sizi Nuh tayfasından sonra onun yerinə gətirdi. Sizi xilqətcə onlardan daha qüvvətli, üstün etdi. Allahın nemətlərini yada salın ki, bəlkə nicat tapasınız. Hud tayfasının kafirləri dedilər, sən bizə yalnız Allaha ibadət etməyimiz və atalarımızın tapındıqları bütlərdən əl çəkməyimiz üçünmü gəldin? Əgər doğru danışanlardansansa, bizi qorxutduğun, bizi təhdid etdiyin əzabı bir gətir, görək. Hud onlara belə dedi, artıq Rəbbinizdən sizə bir əzab və qəzəb gəlməsi vacib oldu. Sizin və atalarınızın özlərindən uydurub verdiyi adlar, bütlər barəsində mənimlə mübahisə mi edirsiniz? Halbuki Allah onlara ibadət edilməsi barədə heç bir dəlil endirməmişdir. Allahın əzabının gəlməsini gözləyin. Doğrusu, mən də sizinlə bərabər gözləyənlərdənəm. Beləliklə, Hudu və onunla birlikdə olanları, iman gətirənləri öz mərhəmətimizlə əzabdan xilas etdik. Ayələrimizi yalan hesab edib, iman gətirməyənlərini isə kökünü kəsdik. Səmud tayfasına da qardaşları Salihi peyğəmbər göndərdik. O dedi, ey cəmaatım, Allaha ibadət edin, sizin ondan başqa heç bir tanrınız yoxdur. Rəbbinizdən sizə açıq aydın bir dəlil gəldi. Allahın bu dişi dəvəsi sizin üçün peyğəmbərliyimi təsdiq edən bir möcüzədir. Buraxın Allahın torpağında otlasın, ona pislik etməyin,
yoxsa çox şiddətli bir əzaba düçar olarsınız. Allahın sizi Ad tayfasından sonra onun yerinə gətirdiyi, düzlərində qəsrlər tikdiyiniz, dağlarını yonub evlər düzəltdiyiniz yer üzündə yerləşdiyi vaxtı xatırlayın. Allahın nemətlərini yada salın, yer üzündə dolaşıb fitnə fəsad törətməyin. Salih tayfasının iman gətirməyi özlərinə sığışdırmayan başçıları, içərilərindən iman gətirən əlsiz ayaqsız yoxsullara üst tutub, siz Salihin doğrudan da Rəbbi tərəfindən göndərilmiş bir peyğəmbər olduğunu bilirsinizmi deyə soruşdular. Onlar, bəli, biz onunla göndərilən hər bir şeyə, bütün dini hökmlərə inanırıq deyə cavab verdilər. İman gətirməyi özlərinə ar bilənlər, sizin inandığınıza biz inanmırıq dedilər. Sonra o dəvəni tutub kəstilər və bununla da Rəbbinin əmrini saymaz yana pozub istehza ilə, ey Salih, əgər sən həqiqi peyğəmbərlərdənsənsə, bizi qorxutduğun əzabı gətir, görək dedilər. Buna görə də onları dəhşətli bir sarsıntı bürüdü. Onlar öz evlərində diz üstə düşüb qaldılar. Salih onlardan üz döndərib belə dedi: ey cəmaatım, mən sizə Rəbbimin əmrini təbliğ etdim və sizə öyüd nəsihət verdim. Lakin siz öyüd nəsihət verənləri sevmirsiniz. Lutu da peyğəmbər göndərdik. Bir zaman o öz tayfasına demişdi: sizdən əvvəl bəşər əhlindən heç kəsin etmədiyi həyasızlığı, kişilər arasında olan cinsi əlaqəni siz mi edəcəksiniz? Siz qadınları atıb, şəhvətlə kişilərin üstünə gəlirsiniz. Siz doğrudan da həddi aşmış bir tayfasınız. Lut tayfasının bu sözə cavabı istehza ilə, onları, Lutu və ona tabi olanları məmləkətinizdən çıxarın. Çünki onlar həddindən ziyadə təmiz, bu cür işlərlə məşğul olmayan adamlardır deməkdən başqa bir şey olmamışdı. Biz Lutu və ailəsini, həmçinin ona iman gətirənləri xilas etdik. Yalnız övrəti vailə öz gizli küfrü səbəbi ilə həlak oldu. Onların üstünə atəşdən yoğrulmuş əzab yağışı yağdırdıq. Bir gör, Allaha asi olan, peyğəmbərləri inkar edən günahkarların axırı necə oldu? Mədiyən tayfasına da qardaşları Şüeybi peyğəmbər göndərdik. Şüeyb onlara belə dedi: ey cəmaatım, Allaha ibadət edin. Sizin ondan başqa heç bir tanrınız yoxdur. Artıq sizə Rəbbinizdən aşkar bir dəlil gəldi. Ölçüdə və tərəzidə düz olun. Adamların mallarının dəyərini və ya onların haqqını azaltmayın. Yeryüzü peyğəmbərlərin şəriətləri sayəsində düzələndən sonra orada fitnə fəsad törətməyin. Əgər siz möminsinizsə, bu dediklərim sizin üçün xeyirlidir. Hər yolun başında əyləşib, Allaha iman gətirənləri qorxudaraq onun yolundan döndərməyin. Onu, Allah yolunu əymək istəməyin. Ey Mədiyən tayfası! Xatırlayın ki, bir zaman siz çox az idiniz, amma Allah sizi çoxaltdı. Bir görün, fitnə fəsad törədənlərin axırı necə oldu? Əgər sizin bir qisminiz mənimlə göndərilən dini hökmlərə inanmış, bir qisminiz isə inanmamışsa, Allah aramızda öz hökmünü verincəyə qədər səbr edin. Axı o, hökm verənlərin ən yaxşısıdır.